Zunächst möchte ich betonen, dass Österreich und Aserbaycan seit Azərbaycan və Avstriyanı uzun illərdən bəri möhkəm dostluq əlaqələri bağlayır. Mənim yeni pək yolundan gözləntilərim çoxdur. Ümid edirik ki, ölkələr arasında əlaqələr bu yol vasitəsilə daha da dərinləşəcək. Avtomobil və dəmir yolları infrastrukturunu inkişaf etdirərkən nəzərə almalıyıq ki, bu bağlantılar ölkələr arasında iqtisadi əməkdaşlığı da inkişaf etdirəcək.